Bakı Ağır Cinayetler Məhkəməsində 13 erməni terrorçunun ilk məhkəmə prosesi başa çatdı. Hakim Faiq Qəniyevin sədrliyi ilə keçirilən hazırlıq iclasında təqsirləndirilən şəxslərin anket məlumatları dinlənildi. O cümlədən vəkillərin vəsatətləri də dinlənildi. Vəkillər məhkəmədə təqsirləndirilən şəxslərin həbs müddətinin dəqiqləşdirilməsi ilə bağlı vəsatət qaldırdılar. Məhkəmə təqsirləndirilən şəxslərin həbs müddətinin 26-27 mart 2021-ci il tarixindən hesablanmasına qərar verdi. Xatırladaq ki, 2020-ci il 10 noyabr Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan üç tərəfli bəyanatla atəşkəsin əldə olunmasından sonra Azərbaycan ərazisində, daha dəqiq desək, Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazidə qabaqçılanan əlbir olan bir qrup şəxs tərəfindən yaradılmış mütəşəkkil dəstə Azərbaycan ərazisində müxtəlif cinayətlər, o cümlədən terror aktları törətməkdə ittiham olunurlar. Bu şəxslər Azərbaycanın hərbi və mülki şəxslərinə qarşı müxtəlif, hətta ölümlə nəticələnən terror aktlarında ittiham olunurlar. Qeyd edək ki, 2020-ci il dekabr ayının 13-də Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi antiterror əməliyyatı nəticəsində həmin bu şəxslər tərki silah edilib və saxlanılıb. Sadalanan bütün faktlar nəzərə alınmaqla Azərbaycan Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə təqsirləndirilən bu 13 şəxsə qarşı müxtəlif ittihamlar irəli sürülür. Onlar deməli terrorçuluq, qabaqçadan əlbir olan bir qrup şəxs tərəfindən mütəşəkkil dəstə yaratmaqda, o cümlədən qanunla qadağan olunan silahlar, partlayıcı maddələr, onun komponentlərini əldə etməkdə, o cümlədən Azərbaycan ərazisinin sərhədlərini keçməkdə ittiham olunurlar. Qeyd edək ki, məhkəmənin qərarı ilə həmin bu 13 nəfər terrorçuya qarşı növbəti məhkəmə prosesi iyul ayının 1-də keçiriləcək. Realda qalın, ən son məlumatları bizdən alın.